Вы знаете, я же диктатор, мне трудно понимать демократию. Belarus prezidenti Aleksandr Lukashenko onu diktator adlandıranlara ironik cevap verib. Bugün xalqa və parlamentə müraciət edən ölkə başçısı deyib ki, mən axı diktatoram. Demokratiyanı başa düşmək mənim üçün çətindir. Onun bu cevabını zalda əyləşənlər gülüşlə qarşılayıb. Вы знаете, я же диктатор, мне трудно понимать демократию. Lukashenko müasir dövrdə nizam-intizamın vacibliyini qeyd edib və bildirib ki, bu tərəqqiyə mane olmamalıdır. O, demokratiyanın azad dünyada və Amerika Birləşmiş Ştatları demokratiyasının qalasında olmadığını deyib. Belarus prezidenti həmçinin bəyan edib ki, ümumi qəbul olunmuş demokratik standartlar yoxdur. Demokratiya xalqın gücüdür. Referendum demokratiyanın elementidir. Bunlar xalqın hüquqlarıdır.